Qiyamətin əlamətlərinə başlayır. Kiçik əlamətlərdən ilk olaraq birincisinə başlayırıq. Və deyir ki, birinci əlamət Peyğəmbər sallallahu aleyhi və səlləmin göndərilməsidir. Onun Peyğəmbər olaraq göndərilməsi qiyamətin birinci ilk əlamətidir. Bu barədə Rasulullah sallallahu aleyhi və səlləm bir hədisdə bizə xəbər verir ki, Buxarinin rivayət elədiyi hədisdir, deyir ki, Bu'istu ənə və sa'atu kəhətin. Rasulullah sallallahu aleyhi və səlləm iki barmağını yanaşı tutaraq deyir ki, mən və qiyamət bu şəkildə göndərildik. Mən və qiyamət bu şəkildə göndərildik, yəni yanaşı göndərildik. Hətta alimlər deyirlər ki, yəni iki barmaq bu iki barmaq arasında hər hansı bir başqa bir barmaq onu ayırmadığına görə, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra da bir peyğəmbər gəlməyəcək və qiyamət çox yaxındır mənasındadır. Başqa bir ləfzdə, başqa bir hədisdə Rasulullah sallallahu aleyhi və səlləm buyurur ki, yəni hədisin başqa bir ləfzində gəlir ki, Bu'istu fi nəsəmis sa'a. Mən deyir, qiyamətin əlamətlərindən ən birincisi olaraq göndərildim. Yəni qiyamətin əlamətlərindən ən birincisi olaraq göndərildim. Deməli Peyğəmbər sallallahu əleyhi və səlləm onun göndərilməsi qiyamətin əlamətlərindəndir və ən birincisidir. Və bu hədis də İbn Məndə fil Mərifə kitabında rivayət edilir və Şeyx Albani də hədisin səhih olduğunu deyir. Qurtubi rahimehullah buyurur ki, qiyamətin əlamətlərindən ən birincisi Peyğəmbər sallallahu aleyhi və səlləmdir. Çünki o axır zamanın peyğəmbəridir və ondan sonra da qiyamətə qədər hər hansı bir peyğəmbər nəbi göndərilməyəcək. Necə ki Allah təala buyurur ki, "Mə kənə Muhammedun əbə əhədin min ricalikum." Muhammed aranızdan heç bir kişinin atası deyil, "Vəlakin Rasulullah və xatəmən nəbiyyin." Lakin o Allahın rəsulu və peyğəmbərlərin sonuncusudur.